Azərbaycan miqrantlar üçün mənşə ölkəsindən təyinat ölkəsinə çevrilib. Bunu Dövlət Miqrasiya Xidməti rəisinin müavini Pərviz Musayev beynəlxalq miqrasiya günü ilə bağlı keçirilən tədbirdə deyib. Onun sözlərinə görə məcburi köçkün həyatı Azərbaycan xalqı üçün təcrübə deyil. Çünki bizim də 1 milyondan artıq məcburi köçkün və qaçqınlarımız var. Bu insanlar da doğma yurtlarına qayıtmaq istəyirlər. Məcburi köçkünlərin dövlət qayğısı ilə əhatə olunduğunu deyən Pərviz Musayev bildirib ki, indiyədək məcburi köçkünlər üçün 95-dən artıq müasir yaşayış məntəqələri salınıb. Bu istiqamətdə 6 milyard manatdan artıq vəsait xərclənib. Və bu istiqamətdə vəsaitin xərclənməsi davam etdirilir. Bunlar hamısı, yəni insanların hüquqlarının qorunması, yerli şəraitə uyğunlaşdırılması, bərabərliyin təmin olunması istiqamətində aparılan tədbirlərdir.